Hər kəsə salam, hər vaxtınız xeyr olsun, kanalıma xoş gəlmişsiniz. Bu günlərim sizlər üçün Türk mətbəxindən ətsiz bibər dolmasının hazırlanmasını təqdim edəcəm. Ümid edirəm ki, sizlər də hazırlayarsınız və bizim bəyəndiyimiz qədər sizlər də bəyənərsiniz. Buyurun, keçək hazırlanmasına. Dolmanı ocaqda bişirəcəyim üçün birinci ocağı yandırdım. İndi isə keçirəm içliyi hazırlamağa. Əvvəlcə bir ədəd soğanı xırda-xırda doğrayıram. Daha sonra isə qabığını soyduğum bir ədəd orta boy ölçüdə pomidoru xırda-xırda doğrayıram. Və bir diş sarımsağı doğrayıram. Bir dəstə cəfəri və bir dəstə şültü xırda-xırda doğrayıram. Nanə varsa, nanə də doğraya bilərsiniz. Mən nanə tapa bilmədiyim üçün quru nanədən istifadə etdim. İçliyini hazırladım, indi isə keçirəm bişirməyə. Qazana əvvəlcə duru yağ əlavə edirəm. Yağ qızdıqdan sonra üzərinə soğanı əlavə edirəm və rəngi dəyişənə qədər qovururam. Soğan qovrulduqdan sonra üzərinə 1 stəkan yumru düyü və 1 stəkan buğu əlavə edirəm və qarışdırıram. Qeyd edim ki, stəkan ölçüm 200 ml-dir. Tam qarışdırdıqdan sonra üzərinə pomidoru, çəkərini, şültü, sarımsağı əlavə edib qarışdırıram. Daha sonra isə bir dolu yemək qaşığı bibər tomat əlavə edirəm. Pomidor tomatını da əlavə edə bilərsiniz. Və quru nanə, duz, istiot və sarı kök əlavə edib qarışdırıram. Daha sonra isə nar şərab əlavə edirəm. Yəni, nar şərab mütləqdir, çünki dolmaya dad verən məhz bu nar şərabdır. Qarışdırıram. Daha sonra isə üzərinə təxminən 1 stəkan su əlavə edirəm. Qarışdırdan qapağını bağlayıb tam bişməyəcək şəkildə bişirirəm. Artıq bişdi gördüyünüz kimi, indi isə içliyi ayrı bir qaba əlavə edirəm. Bibəri yaxşı yuduqdan sonra gördüyünüz kimi bu üsulda içliyinə çıxardıram çox rahat şəkildə. Daha sonra isə bibərə diş çöpü ilə dəliklər açıram bibərin yaxşı bişməsi üçün. Bibərlərin hamısını doldurduqdan sonra indi isə keçirəm sousunu hazırlamağa. Qaba 2 stəkan su əlavə edirəm, 1 dolu yemək qaşığı bibər tomat əlavə edirəm və duz istiot əlavə edib qarışdırıram.
İstəsəniz zövqünüzə görə bir diş sarımsaq da rəndələyib içinə əlavə edə bilərsiniz. Saçın üzərinə hər birini yerləşdirdikdən sonra hazırladığım sosu da üzərinə gəzdirirəm və qapağını bağlayıb bişməsini gözləyirəm. Evdə hazırlasanız, sobada da hazırlaya bilərsiniz, onda da çox ləzzətli olur. Gördüyünüz kimi dolma artıq bişdi. İnanın ki, çox-çox ləzzətli bir dolmadır. İndi yenə kimi hazırlamadığıma çox peşman olduğum bir yeməkdir. Ümid edirəm ki, sizlər də hazırlayıb bəyənərsiniz. Dolmanı qaba əlavə etməzdən əvvəl sarımsaq qatıq qaba əlavə edirəm və üzərinə dolman əlavə edəcəm. Artıq hazırdır gördüyünüz kimi, görüntüsü qədər içi də möhtəşəmdir. İçi dəndəndir, yəni narahat olmayan, palçıq kimi qalmır, içi dəndən olur. Hazırlayanlara nuş olsun deyirəm, göz haqqınızı halal edin, izlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, salamat qalın.